Ulduz Muharibələri fantastik filmində iştirak edən Avstraliyalı müğənni və aktrisa Trisha Nobi 76 yaşında vəfat edib. Bu barədə Daily Mail xəbər yayıb. Aktrisanın nadir onkoloji xəstəlikdən vəfat etdiyi bildirilir. Qeyd edək ki, Nobi Ulduz Muharibələri epizod 2, Klonların Hücumu və Ulduz Muharibələri epizod 3 filmlərində iştirak edib. O, Padme Amidalin anası Kobel Nobberi rolunu oynayıb. Artistin həmçinin Təhlükəli Adam, Fantaziyalar Adası vs. seriallarda rolu var. Kino karyerasından əlavə Nobi estradada çıxış edib. O, ən yaxşı müğənni kimi Logie Awards mükafatına layiq görülmüşdü.